Hal-hazırda velosipedin yığılmasının video çəkilişindəyim. Bu Vela Gremim velosiped bike build videosu çəkilir. Gəlin sizi tanış edim. Burada nə var? Bu Gremi velosipedidir, Azərbaycan brendidir. Çox gözəl karbon velosipeddir. Demək, Sumqayıtda yığılır. Dükan Bike Shop Civic Bike Shop'dur. Qafur müəllimin başçılığı altında hal-hazırda yığılır, video çəkilir. Görək axırda necə alınacaq. Maraqlı bir şey alınmalıdır. Hamınızı dəvət edirəm ki, baxasınız ona. Like qoyasınız. Əziyyətimiz böyükdür.